Salam hörmətli izləyicilərimiz və dəyərli kanal istifadəçiləri. Çoxdan da yeni video yükləmirdim və bu gün Mehmet Vüzulunun həyat və yaradıcılığına aid olan Dövlət İmtahan Mərkəzinin tərtib etdiyi test toplusundan həmin sualların izahını bölüşəcəm sizlərlə. Bundan əlavə, əgər Azərbaycan dili və ədəbiyyat fənnindən hər hansı bir çətinliyiniz olar, hər hansı bir sualınız olarsa, şərh bölməsində mütləq qeyd edirsiniz. İndi isə keçək testlərimizin izahına. 1-ci sual. Bunlardan biri Məhəmməd Füzulinin elmi fəlsəfə əsəridir, deyil. Həftcam, Səhət və Mərəz, Bənübadə, Söhbətül Əsmam. Bunların hamısı poemalardır. Mətləül Ətiqad isə onun elmi əsəridir, bədii əsəri deyil. Ona görə düzgün cavabımız C variantı olacaq. 2-ci sual. Məhəmməd Füzulinin hansı əsəri məktub şəklində yazılmışdır? Bu şikayətnamə nəsr əsəridir. Digər adı isə Nişancı Paşaya məktub adıdır. 3-cü sual. Məhəmməd Füzulinin əsərlərindən ibarət e, cürgəni müəyyən edindir. A variantında Söhbətül Əsmar poemadır. B variantında Həftcəm poema olacaq. C variantında Bən Gübadə poemadır. D variantında Həftcəm poemadır. Düzgün cavabımız olur E variantı. 4-cü sualımız Məhəmməd Füzulinin hansı əsəri fars dilində yazılmışdı? Leyli Məcnun, Söhbətül Əsmar, Bən Gübadə, Şahnamə bu əsərlər Azərbaycan dilində yazılmışdı, amma Həftcəm fars dilində yazılan poeması idi. 5-ci sual. Bunlardan biri Füzulnun nəsr əsəridir. Bu Hədiqət-üs-səhada ana dilində yazdığı nəsr əsəridir. Digərləri isə nəsr əsərlərindən deyil. 6-cı sual. Məhəmməd Füzulun göstərilən əsərlərindən yalnız biri nəzmlə yazılıb. Rəndü Zahid nəsrlə yazılıb. Şikayətnamə nəsrlə yazılıb. Mətəvvəlləl-ədiqət elmi əsər olduğuna görə o da nəsrlədir və Söhbətül-əsmar isə nəzmlər yazılan əsəridir. 7-ci sual. Məhəmməd Füzulinin yaradıcılığı haqqında sizə fikri hansıdır? A variantı Qazi Burhanəddin və İmadəddin Nəsimin təsiri ilə Toyuq da yazmışdır. E, Məhəmməd Füzuli kimsənin təsiri ilə e, şeir yazmamışdı. Ona görə düzgün cavabımız olacaq A variantı. 8-ci sual. Bunlardan biri Məhəmməd Füzulinin nəsr əsəri deyil. Nəsr əsəri deyilsə, o zaman nəzmlə yazılmış əsər olacaq. Bu isə Həftcəm payelmasıdır ki, e, nəzmlə yazılan payelma idi, fars dilində idi. 9-cu sual. Məhəmməd Füzuliun aşağıdakı əsərlərindən biri məsnəvi formasında yazılmamışdır deyir. Həftcan məsnəvidir, Paye-ma idi. Söhbətül Əsmar Paye-man məsnəvi şəklində idi. Leyli-Məcnun və Bəngübadə Mən candan sonra da isə gəzər janrında yazılmışdı. Düzgün cavabımız olacaq D variantı. 10-cu sual. Bu şairlərdən biri bütün nəzm əsərlərini əruz vəznində yazmışdı. Bu Məhəmməd Füzuli idi, təbii ki. Şairlər məxəttay, Molla Vəli Vidadə, Qasımbəy Zakir, Molla Pənaf Vaqib. Bu şairlər isə heca vəzni və əruz vəzni hər iki vəzində yazmışlar, amma Füzuli yalnız əruz vəznində əsərlər yazmışdır. 11-ci sual. Məhəmməd Füzulinin bu əsərlərindən biri tərcümədir bu Hədis-ərbəyin əsəridir ki, 40 hədis adı ilə də tanınır bu əsəri fars dilindən ana dilimizə tərcümə etmişdir. 12-ci sual. Məhəmməd Füzuli'nin söz qəzəlinin məzmunu ilə bağlı yanlış fikri müəyyən edin. İnsanın insanın qədir-qiyməti sözün dəyəri ilə ölçülür. Bu düzğündür. Əsərimizdə: "Hörmətdən düşmək istəmirsənsə insan az danışmalıdı." düzğündür. Söz insanın ölümündən sonra belə yaşatmağa qadirdir. Yoxdan varılan sözlər sirli bir dünya yaradar. Şairin fikrincə gözəl xətlə yazılan sözlərin təsiri daha güclüdür. Xeyr, belə bir e, mövzuyə toxunmamışdı Məhəmməd Füzuli. 17-ci sual. Məhəmməd Füzuli'nin söz-gəzəli haqqında səhv fikri tapaq. A variantı: Əsərdə hər bir insanın sözə dəyər verməsinin zərurəliyi də öz əksinə tapır. Düzgündür. Sürjətli lirikanın gözəl nümunəsi alır. E, Məhəmməd Füzuli'nin söz-gəzəlində sürjət xətti yox idi. Ona görə B variantı düzgün cavabımızdır. 14-cü sual. Məhəmməd Füzuli'nin söz-gəzəli haqqında səhv fikir istirir. Şairin fikrinə görə sözü yerində işlətməyənlər arif sayılmır, zahid sayılırdı. Bu düzdür. Mərhum şairin qarşısında bir sıra vəzifələr də qoyuldu düzgündür. Şairə görə hər bir insanın qiyməti onun sözünün dəyəri ilə ölçülür. Bəli. Əsərdə gəzəl janrına da yüksək dəyər verilir? Xeyr, yəni söz-gəzəlində gəzəl janrından danışılmırdı, sözün qüdrətindən danışılırdı. 15-ci sual. Məhəmməd Füzulinin bədii irsinə əsasən uyğunluğu tamamlayaq. Ana dilində nəsr əsəri olanlar Hədiqətü Süadan yaza bilərik. Ana dilində poema olanlar söhbətül əsmarı yaza bilərik. Və bən gübaydən yaza bilərik. Fars dilində paema olan isə həfcamı biz yaza bilərik. Düzgün cavabımız olacaq 1A, 2B, C, 3ə, D olacaq. Bu da D variantı. 16-cı sual. Məhəmməd Füzulinin Məni zənnə musandırdı gəzəldə haqqında səhv fikir istəyir. A variantı gəzəldə lirik qəhrəmanın, yəni aşığın parlaq obrazı yaradılmışdı. Düzgün fikir də amma səhv cavabdır. Qəhrəman simimiz sədaqətli və cəfə keşdir eyniylə. Aşiq məşquqanın cəfasından usanmır, bezmir. Tuttuğu yoldan dönməyi xəyalına belə gətirmir. Bu səhv fikirdir və düzgün cavabımızdır. Məni canmdan usandırdı deyirsə, usandırdı. Burda isə deyir usanmır. Demə ona görə C variantı bizim düzgün cavabdır. 17-ci sual. Məhəmməd Füzulinin Mən zaman sonra da qəzəl haqqında verilən fikirlərdən biri yanlıştır. A variantı qəzəldə güclü ahəngin yaranmasına onun yazıldığı rəmel bəhrinin dədir təsiri az olmamışdı. Mən zamandan sonra da qəzəli rəmən bəhrində deyil, həzəs bəhrində yazılmışdı. Ona görə düzgün cavabdır, amma səhv fikirdir. 18-ci sual. Sual işarəsinin yerində hansı əsər olmalıdı? Əsər haqqında verilən məlumatlar bunlardır. Ana dilində yazılıb, həzəc bəhrindədir. Əsərdə oğlunu dərin məhəbbətlə sevən, amma onu anlamayan ata obrazı yaradılmışdı ki, bu da Leyli-Məcnun əsərində Məcnunun atasına aiddir. Düzgün cavab olacaq A variantı. 19-cu sual. Rəqəmlərin yerinə Məhəmməd Uzunun hansı əsərləri yazılmalıdır? Bizə 1 və 2 rəqəmləri verilib və onlar haqqında məlumat var ki, 1-ə aid olanlar fars dilində nəsrlə yazılmış allegorik əsərdir. Müəllifin elmi, dini, fəlsəfi və sufi panteistik görüşləri vəhdət təşkil edir bu, Sıhhat və Mərəz əsəridir. 2 ana dilində nəsr əsəridir. Məşhur din xadimlərinin həyatı, fəaliyyəti, məhrumiyyətləri öz əksini tapan isə Hədiqətüs-Süada nəsrlə yazılan əsərdir. Düzgün cavabımız olacaq C variantı. 20-ci sual. Məhəmməd Füzulinin yaradıcılığı ilə bağlı sxemi tamamlayın. Allegorik sətiyə daşıyan peymanələri hansılardır? Ümumiyyətlə Məhəmməd Füzulinin 4 peymanəsi var ki, bunlardır: Leyli-Məcnun, Bən-ü-Bədə, Söhbətül-Əsmar və Həft-Cəm-dir. Bunlardan 3-ü allegorik sətiyə daşıyır. Bən-ü-Bədə, Söhbətül-Əsmar və Həft-Cəm hər üçü allegorik sətiyə daşıyır. Amma Leyli-Məcnun allegorik sətiyə daşıyan peymanəsi deyil. 21-ci sual. Məhəmməd Füzulinin söz-qəzəlinin bəhri haqqında doğru fikri müəyyən edin. Məhəmməd Füzulinin söz-qəzəli rəmel bəhrində yazılmışdı. A variantı Türk janrında yazılan əsərlərin bəhrindədir. Bəli, Türk janrında yazılan əsərlər də məhz rəmel bəhrində olur. Düzgün cavabımız olacaq A variantı. Digər cavablarımız isə e, səhv cavablardır. 22-ci sual. Məhəmməd Füzuli'nə yaradacağı haqqına aid e, səf fikr hansıdır? Deyil, lirik poemadır. Səf fikr budur. Lirik poema deyil, epik poemadır. Amma digər cavablara baxaq. B variantı poemalarını Azərbaycan fars dilində yazıb, düzgün fikirdir. Tərcümə əsərləri də var, düzgün fikirdir. Qəssədlərdən ibarət divanı var, bəli. Epik əsərlərini həm nəzmlə, həm də nəsrlə yazmışdır, düzgündür. 23-cü sual. Uyğunluğa görə ədəbi şəxsiyyəti tapırıq. Epik fəlləriki növdə əsərləri var, tərcümə əsərləri var, yalnız əruz vəzində əsərlər yazmışdı. Azərbaycan və fars dillərində paymalar məlufudur bu Məhəmməd Füzulidir təbii ki. 24-cü sual. Məhəmməd Füzulinin söz rədifli qəzəlindən götürən bu nümunədə hansı fikirlər ifadə olunmuşdur? Artıran söz qədri nisidi ilə qədri artar, kim nə miqdar olsa əhli nəylər onun miqdar söz. Söz sirlər xəzinəsinin xəzinədarıdır. Burda elə bir şey yoxdur. Hər bir insanın dəyəri onun danışdığı sözlə bağlıdır. Yəni artıran söz qədri nəsidiq ilə qadrını artırar. Düzdür, 2. Söz çox olan yerdə yalan da çox olar, səhvdir. Söz nə qədər qiymətli olsa, sahibini də o qiymətdə edər. Kim nə miqdar olsa, əhli nəylər o miqdar söz? Bəli. 2 və 4 olacaq düzgün cavabımız. 25-ci sual. El-Ərvîn -El -El diqramında sual işarəsinin yerinə uyğun gələn xüsusiyyətləri müəyyən edin. Sual işarəsi Rinduzahid və Səhət və Məraz əsərlərinin ortaq cəhətidir. Fars dilindədirmi? Bəli, hər ikisi fars dilindədir. İnsan həyatı haqqında fərqli baxışların qarşılaşmasından söhbət gedir. Burada yoxdur ortaq cəhət kimi. Nəsrlə yazılmışdırmı? Bəli, hər ikisi nəsrlə yazılmışdır. Allegorik əsərdirmi? Xeyr, Rinduzahid məsələn allegorik əsər deyil. Düzgün cavabımız olacaq 1 və 3. 26-cı sual. Leyli El və Məcnun diaqramına əsaslanıb uyğunluğu tapırıq. Leyli və Məcnun və e, Həftcam əsərlərini biz fərqləndirək. Fars dilində yazılmışdı bu Həftcam əsəridir. Poemadır hər ikisi poemadır. Alegorik əsərdir. Həftcam alegorik əsərdir, Leyli və Məcnun alegorik deyil. Azərbaycan dilindədir Leyli və Məcnun. Şöhrəpərləslik tənqid edilir. Bunların heç birində şöhrəpərləslik tənqid edilmir, bəs hansı əsərində Söhbətül Əsmər əsərində şöhrəpərləslik tənqid edilirdi? 27-ci sual. Ellevin diaqramına əsasən uyğunluğu müəyyən edin. Söhbətül Əsmər və Hədiqətüs Süad əsərlərini biz fərqləndirək. Azərbaycan dilindədir. Hər ikisi Azərbaycan dilində yazılmışdı. Nəsir əsəridir bu Hədiqətüs Süadadır. Poema janrındadır Söhbətül Əsmər. Məşhur din xadimlərinin həyatı əks olunmuşdur. Bu Hədiqətü Süada əsərinə aiddir. Allegorik əsərdir. Söhbətül Əsmar. Elervin diaqramına əsasən uyğunluğunu müəyyən edin. 28-ci sualda deyir. Söhbətül Əsmar və Bəncubadi əsərlərini biz müqayisə edək. Azərbaycan dilində yazılmışdır deyir. Hər ikisi Azərbaycan dilində yazılır. Mənasız müharibələr törətməklə insanları qırığına vermək tənqid olmur. Bu Bengubadi əsərinə aiddir. Müəllifin elmi və dini fəlsəfi görüşləri təsvir edilir. Bu fikir heç birinə aid deyil. Şöhrətpərəstlik tənqid olunur. Bu Sohbetul Esmar əsərinə aid olacaq birə d yaza bilərik. Təkəbbürlü hökmdar obrazları yaradılmışdır. Bu isə Bengubadi əsərinə aiddir. Leyliməzin poeması haqqında olan suallar. Mehmet Füzulinin Leyli və Məcnun poemasından verilən bu nümunədə ananın narahatlığının səbəbi nədir? Deməli, ananın dilinə kiməsə deyilir. Ceyşox, nədir bu göftücülər? Qılmaq sənə tənə eybuculər. Nə üçün özünə ziyan edirsən? Yaxşı adını yaman edirsən. Kiməsə tənə etməkdən qaçmaq burada yoxdur. Qızın aşiq olmasına qoyulan qadağa burada heç bir qadağa yox idi. Qeybətin yaxşı hal olmaması, qeybətdən danışılmır bu misralarda. Ailənin təmiz adına gələcək təhlükəni ana hiss etmişdi. Ona görə D variantında Leyliyə qarşı dediyi sözlərdir. İkinci sual. Məhəmməd Zəhənin Leyli Məmnun pəymaasındakı Məcnun surəti ilə bağlı fikirlərdən səhv olanı istəyir. A variantı yaşadığı cəmiyyətin qayda-qanunları ilə barışmadığı üçün çöllərə düşür. Düzgün fikirdir. Anadan olduğu zaman ağlayır və buna müəllif rəmzi məna verir. Düzgün fikirdir. İnsanlardan qat-qaraq təbiətə üz tutur. Bəli, düzgün fikirdir. Hətta bir sıra vəhşi heyvanlar da azad edir ovçulardan. Ərəb qəbilə başçısının oğludur. Əsl adı Qeysdir. Düzgün fikirdir. Həyatı başı vaidenlərindənçindən fərqlənmir. Əksinə, fərqlənirdi və ona görə də cəmiyyət tərəfindən məzun adlandırılmışdı. 3-cü sual. Məhəmməd Füzulinin Leyli Məcnun poemasındakı Qeysin doğularkən ağlamazı epizodu ilə eee vizuluna işarə edirdi. A variantı Geytsin gələcəkdə dövrün yox dövrlərin obrazı olacağını bu səhvdir. Bu simvolik bir başlanğıcdır. Geytsin gələcəkdə öz sərədəd və azadlığı üçün bəllalar çəkəcəyinə bəli düzgün cavabımız olacaq B variantı. 4-cü sual. Xüsusiyyətlərdən biri məzun obrazının səciyyəvi deyil. A variantı varlıq əbilə başısının yeganə övladıdır. Doğru. İnsanlar arasında pisliyin çox olmasına baxmayaraq sona qədər onlarla mübarizə aparır. Xeyir sona qədər onlarla mübarizə aparmır, düzgün cavab olur B variantı. 5-ci sual. Qəhrəmanlardan biri Füzulinin Leyli-Məcnun peymanasındakı Leyli, Leyli surətinə aid edilə bilməz. A variantı öz arzu və istəyini heç kimə hətta atalmasına bel bildirmir, doğrudur. Qeyris sevdiyini dildə danır, zahirən qanunlara boyun əyir, bir növ öz vəziyyəti ilə barışır, doğrudur. Əsərin sonunda Leyli get-getə dəyişir, öz hüququ uğrunda mübarizə aparır, daha cəsarətli olur. Bu səhvdir. Leyli əsərin sonuna yaxın dəyişmir. Ümumiyyətlə dəyişmir. Leyli düzgün cavab olur C variantı. 6-cı sual. Məhəmməd Füzulinin Leyli Mərzan peymasından verilən nümunədə müəllif nəyə işarə edirdi? Olmuşdu zebani hali güya söylərdi ki: Ey zəfəsi dünya, bildim, qəmini sənin ki çoxdur, qəm çəkməyə bir hərif yoxdur. Gəldim ki, olam qəmin hərifi, gəl təcrübə eylə mən zəyifi. A variantı varlıların insanlara zəfər verməsindən səhvdir. Eşqin məsəmərsiz əzablar mənbəyi olması səhvdir. C variantı düzgün cavab olar. O zaman Qaysın gələcəkdə dərd, qəm və bəlalar çəkəcəyinə bir işarə idi bu. 7-ci sual Məhəmməd Füzulinin Leyli və Məcnun poeması ilə bağlı səhv fikir. A variantı Leyli dövrün qızlarından fərqlənmir. Onlar kimi düşünür. Elə səhv cavabımız budur, amma düzgün cavabdı səhv fikirdi. Dövrün qızlarından fərqlənirdi və öz eşqinə etiraf edirdi özü özünə etiraf edirdi təbii ki və öz sevdiyi şəxsə digərlərini isə etiraf etmirdi. 8-ci sual Məhəmməd Füzulinin Leyli və Məcnun əsərindəki hadisələri tamamlayaq. Varlıq Əbiləbaşı'nın övladının dünyaya gəlməsi ilə Məcnunun Leyli məktəbi görməsi arasında nə ola bilər? 1. Məcnunun bir gözəlin qucağında sakitləşməsi doğrudur. 1 Məzmunun Leylin məktəbdə görməsi ilə anasının Leylinin eşqə düşməsinə narahat olması arasında hansı hadisə ola bilər? Leylinin İbn Salama niqah edilməsi, xeyr, bu sonrakı hadisələrə aiddir. 3. Məzmunla Leylinin məhəbbətin dildən dilə düşməsi, bəli, bir də olacaq 3. Düzgün cavabımız olur 1 və 3. 9-cu sual. Məhəmməd Füzulinin Leyli Məzmun əsərindəki hadisələrin ardıcıllığının tamamlayın. Məzmunun nəzrinəyəzə doğulması ilə Məzmunun Leyli ilə məktəblər araslaşması arasında olan hadisə Məzmunun başına gələcək hadisələri öncədən duyaraq ağlamasıdır. 1. Məzmunun Leyli ilə məktəblər araslaşması ilə Leylin anasına cavabı arasında anasının Leyliyə nəsihəti duracaq. 1 və 3. 1 və 3 cavabımız isə B variantına aiddir. 10-cu sual. Məhəmməd Füzulinin Leyli və Məzmun əsərindəki obrazlarla bağlı səhv olan fikir hansıdır? Enges yaşadığı cəmiyyətə müxalif mövqeydə dayanır, düzgündür. Anası məzunu eş yolundan çəkindirməyə çalışır, doğrudur. Anası sözünü yadda saxlaq, irəlidə bizə lazım olacaq. C variantı Mühit Leylinin sərbəstliyinə yol vermir, doğrudur. Nofel və Zayt fərdi xüsusətləri ilə o qədər də seçilməyən obrazdır. Əksinə bir-birinə seçilir. Nofel Zaytdan daha imkanlı şəxsdir. Düzgün cavab olur D variantı. 11-ci sual: Məhəmməd Füzuli'nin irəliləməməzinin əsərində məzun obrazına aid edilə bilməz kövrün davranış normalarına zahirən tabe olur, zahirən yox, həm zahirən, həm daxilən ə, hər cürə tabe olmur. 12-ci sual: Məhəmməd Füzunun Leyli və Məcnun əsərində Leyli obrazına dair dilə bilməz? A variantı: Saf eşqinə sona qədər sadiq qalır. Doğrudur. Arzu və istəyini başqalarından gizlədir. Doğrudur. Ağır sınaqlara məruz qalır. Doğrudur. Zamanəsinin köləliyi əsas tutan davranış normalarına tamamilə tabe olur. Xeyr, zahirən tabe olurdu, daxilən tabe olmurdu. 13-cü sual. Məhəmməd Füzuliun Leyli məsnəəsi ilə bağlı səf fikr. A variantı. Leylin atası və anasının zamanasının adət-ənənələrinə, kök-körlərinə əməl edən obrazlardır. Doğru fikirdir. Heç kəsə dərdinə söyləməyən Leyli ürəyini şama tərvanəyə ay açır. Doğru fikirdir. Nofel və Zəid obrazları fərqli xüsusiyyətləri ilə seçilir. Doğru fikirdir. Baراق ki 10-cu sualın da verilmişdi bu. Leyliyə elçi göndərən İbn Sallam onun fikrini öyrənmək barədə qətiyən düşünmür, doğrudur. İbn Sallam Leylin sevməklə dövrün əxlaqi etik normalarına zidd hərəkət edir. Ümumiyyətlə İbn Sallam öz dövrünün əxlaqi etik normalarına zidd hərəkət etmirdi. Düzgün cavab olur B variantı. 14-cü sual. Xüsusiyyətlərdən biri Leylilə məzmun poemasından məzmun obrazı tünsəcəvi deyil. A variantı. İctimai mühitdə bir çoxlarından yüksəkdə dayanır doğrudur. Düşüncə tərzi həyatə baxış müasirlərindən tamamilə fərqlidir doğrudur. Hər cür riyakarlıqdan uzaq, paq, təmiz insandır doğrudur. Özünə məzmun adını verərək təbiətə üst tutur. Təbiətə üst tutmalı olduğu da, amma özü özünə məzmun adını vermir. Cəmiyyət onu məzmun adlandırır. Düzgün cavabımız olur D variantı. 15-ci sual. Füzulinin Leyli və Məcnun peymanasındakı Leyli surətinə aid edilə bilməz. A variantı. Arzu və istəyini heç kimə bildirmir doğrudur. Rəf rəfiqələrindən fərqlənmir, onlar kimi düşünür. Əksinə, rəfiqələrindən fərqlənirdi və onlar kimi düşünmürdü. 16-cı sual. Məhəmməd Füzulinin Leyli və Məcnun əsərində Leyli və Məcnun obrazları üçün ortaq fikir. A variantı. Zəmanəsinin köləliyi əsas tutan davranışın olmalarını yalnız zahirən təbii olur. Bu təkcə Leyliyə aid de, hər ikisinə aid deyil. Sevgisini hamıdan gizli saxlayır Leyli, hamıdan gizli saxlayır Məcnunun gizliri saxlamırdı. Həyatə baxışı öz həmyaşıdılarından fərqlidir, hər ikisinə aiddir. Çünki hər ikisi bir-birini səm məhəbbətlə sevirdi. 17-ci sual. Fikirlərdən biri Məhəmməd Füzuli və Leyli və Məcnunun əsərlərinə Məcnunun atası, anası, Leylinin anası və İbnə Səlam surətləri üçün ortaq olmasın deyir. A variantı dövrün tələbləri, əxlaqi etik normaları ilə yaşayır, hər birinə aiddir bu. Şəxsiyyət azadlığı onların şəxsi həyatında yer almır. Doğrudur. Heyətə başlara hər birinin eynidir. Dövrün tələblərinə, adət-ənənələrinin köçürənə əməl edir hər biri. Zamanın köləliyi əsas tutan davranış normalarına zahirən tabe olur. Bu zahirən tabe olmurdu. Həm zahirən, həm daxilən bunlar tabe olurdu. Düzgün cavab olur E variant. 18-ci sual, silloqizmi tamamlayaq. Məlifin his və duyğularının ifadəsi arxa plana keçir, əhvalat və hadisələrin təsviri üstünlük təşkil edirsə, belə əsərlər epik lirik peyama adlanır. Məhəmməd Füzuliun Leyli və Məcnun əsəri də epik lirik peyamadır. 2 hökm verilir. Nəticə nə olacaq? A variantı. Məhəmməd Füzuliun Leyli və Məcnun əsərində hadisələrin yaradtdığı subyektiv hisslərin ifadəsinə azir verilir. Əhvalatların təsvirinə üstünlük verilməşdi. Doğru fikirdir. A variantı bizim düzgün cavabdır. 19-cu sual: Məhəmməd Füzuli və Leyli və Məcnun əsəri ilə bağlı sxemin boş xanasına uyğun nə gələcək? Məcnun və Leyli üçün ortaq cəhət: Məğiti onun sevgisini namusa zidd sayır. Bu ə, hər kəsə aid deyil. Ona sevmək və sevilmək təhlükəli görünmür. O, hər ikisinə B variantı: Sevmək və sevilmək təhlükəli görünmürdü. 20-ci sual: Məhəmməd Füzuli və Leyli və Məcnun əsərinə əsasən sxemdə sual işarəsinin yerinə uyğun gələn fikir Leylinin anası, məcnunun anası İbn Salam hər üçünə ortaq cəhəti A variantı Leylinin fikrini öyrənmək barədə heç düşünmür. Bu yalnız İbn Salamə aidd idi. Aşıqların sadiqliyə, məşquldarı vəfallığa səslər heç birinə aid deyil. Şəxsiyyət azadlığı həyata baxışında yer alır. Hər üçünə aid C variantı olacaq. 21-ci sual. Məhəmməd Füzonun Leyli və Məcnun əsəri ilə bağlı düzgün fikirləri müəyyən edin. Əsas hadisələr təhkiyə yolu ilə məsnəvi şəklində verilir. Doğrudur. 1 Əsərdə sadiq, aşiq və vəfalı məşruqə obrazları yaradılmışdır. Doğrudur, 2. Leyli dövrünün qızlarından fərqlənmir, fərqlənirdi. Leyli anasının istəkmətlərinə ürəyi ona sərd, Leyli ürəyini heç kəsə açmır məcnundan başqa. 22-ci sual. Məhəmməd Zülmən Leyli və Məcnun əsərində obrazların xarakterinə uyğun olaraq ardıcıllığı tamamlayaq. Cəmiyyətlə müxalif mövqeydə dayanır bu məcnundur. Dövrün tələbləri, əxlaqi, etik normaları ilə yaşayan bir aşiq obrazıdır bu. İbn Salamdır. Məcnunun Aşık olduğunu eşidərək onu bu yoldan çəkindirməyə çalışan Məcnunun anasıdır. 4 Aşıqi Aşkiliyin qızla yaiq olmadığını deyən isə Leylinin anası idi. 23-cü sual. L-R Venn diaqramına əsasən Məhəmməd Füzunun Leyli və Məcnun əsərindəki obrazları müqayisə edirik. Leyli nə Məcnunu biz müqayisə edirik. Validenləri dövrün əxlaqi etik normaları ilə yaşayır. Hər ikisinə aiddir bu. Cəmiyyətə açıq şəkildə müxalif mövqeydə dayanan Məcnun idi. Həyata baxışı fərqlidir. Hər ikisinin həyata baxışı fərqlidir. Hüquqsüz olduğunu anlayan Leyli idi. Sevgisini herkestən gizlədən də Leyli idi. 24-cü sual. El-İrvən diaqramına əsasən Məhəmməd Füzonun Leyli və Məcnun əsərindəki sürətləri müqayisə edin. Məcnunun atası və İbn Səlam. Müstəqil düşüncə, şəxsiyyət azallığı həyata baxışında yer almır. Bu hər ikisə aiddir. Məzmunun xəstəliyinə çare axtarır. Atasına aiddir Məzmunun. Leylinin fikri ilə maraqlamadan elçi göndərən İbn Səlam idi. Məzmunu eş yoluna çəkindirməyə çalışan Məzmunun anası idi, atası deyildi. Bu heç birinə aid deyil. Övladının aşiq olduğunu eşidəndə bu xəbərin ailənin namusuna ləkə gətirəcəyindən ehtiyat edirdi. Bu isə Leylinin anasına aidddir, heç birinə aid deyil. Əziz dostlar, testlərimizin izahı bu qədər. Yeni videolarda görüşənə qədər. Kanalımıza abunə olursunuz, videonu maksimum paylaşırsınız, bəyənirsiniz və şərh yazmağı unutmursunuz. İnşallah yeni videolarda görüşənə qədər.